Ne bohysa lan? Lan! Sen kimsin lan? Yaşın başım var, el bu kol uzatma yine bana. Bakıda Lexus markalı avtomobiliyle Matiz keçini döyən məmur Sultan Dadaşov saxlanılıb. Hüquq mühafizə orqanlarından verilən məlumata görə məhkəmənin qərarı ilə Sultan Tofiqoğlu Dadaşov 25 sutka həbs edilib. Qeyd edək ki, 25 apreldə Bakıda Lexus markalı 10VX707 dövlət nişanlı avtomobilin sürücüsünün motosiklet sürücüsünü vurmasını və təhqir etməsini əks etdirən görüntülər yayılıb. Day, bəsdir, day, day. Ne yol? Ha. Sakla görüm bunu, sakla. Sakladım lan be. Ay bu lan! Ne bu gülse lan? Dayım. Sen kimsin lan? Bak yaşım başım var, el bu kol uzatma yine bana bak. Bak bu görüntüler de hamısı var bende, göstereceğim sana sonra. Bak hamısı var burada, bak. Bak hamısı var burada. Ne?